The first flame of the European Games was captured from the eternal fires of Azerbaijan. Our torch of love was lit at the home of fire, the Ateshgah Fire Temple in Baku. Avropa oyunlarının ilk alovu Azerbaycanın əbədi odlarından alınmışdı. Bizim sevgi məşəlimiz alov məskəni sayılan Bakıdakı Ateşgah od məbədində yandırılmışdı. Carried by over 1,000 people throughout this ancient land. Bu alov 1,000-dən çox insan vasitəsilə qədim torpaqda səyahət etmişdi. Gəlin bu alovun səyahətini izləyək. Follow the journey of the flame.